yol nəqliyyat hadisəsi. Nərimanov rayonunda iki avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Oxalas xəbər verir ki, qəza Əhməd Rəcəbli və Təbriz küçələrinin kəsişməsində Nərimanov metro stansiyasının yaxınlığında qeydə alınıb. Belə ki, Altay Turabov idarə etdiyi Toyota markalı avtomobillə Əhməd Rəcəbli küçəsində yüksək sürətlə hərəkətdə olarkən anidən yuxuluyub. Bu zaman avtomobil Təbriz küçəsində hərəkətsiz vəziyyətdə dayanan və taksi fəaliyyəti ilə məşğul olan Asiman adlı sürücüyə məxsus Daewoo Gentra markalı nəqliyyat vasitəsinə daha sonra işıqfor və səkidə fəaliyyət göstərən köşkə çırpılıb. Qəza zamanı Toyota markalı avtomobildə olan sərnişin 1990-cı il təvəllüdlü Turabov Altay Zəlimxanoğlu xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Ona döş qəfəsinin küt travması diaqnozu qoyulub. Hadisə zamanı işıqfor qırılıb, köşkə ciddi ziyan dəyib, avtomobillər isə deformasiyaya uğrayıb. Əraziyə Nərimanov rayon polis idarəsinin və Dövlət yol polisinin əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.